Salam, hər vaxtınız xeyir olsun, dəyərli YouTube izləyicilərimiz. Bugün sizə Abşeron rayonu Zabratdan Üzü Məhəmmədliyə gedən yolda, yəni Məhəmmədli qəsəbəsinə tam çatmamış. Magistral yola təxminən 300-400 metr məsafədə bu gözəl şəxsi tikili və yaşayışda həyət evimizi təqdim etmək istəyirəm. Həqiqətən də çox gözəl evdir, inanın ki, baxmağa da almasanız belə bu evi izləməyə dəyər. Həyətində gördüyünüz kimi həm besitkası var, həm növbə-növ meyvə ağaçları, əncil ağacı var, alça ağacı, vişnə ağacı, tut ağacı, yəni adını sadalamadığım daha başqa meyvə ağaçları var. Gördüyünüz kimi üzüm tarlası da var və çox gözəl gül çiçəyi əkilib və evdə hazırda yaşayış var, kubcalı evdir, 4 otaqdan ibarətdir, evin ümumi sahəsi 125 kvadratdır. Həyətində manqal xanası belə var. Evin sağ və sol tərəfindən arxa tərəfinə keçmək mümkündür. Gördüyünüz kimi evin mətbəxi və qonaq otağı panorama pəncərədən ibarətdir. Dəyərli izləyicilərim, ev əşyaları ilə də satıla bilər, əşyasız da satıla bilər. Bunu zəng edərsiniz, məlumatını verərəm. Evin əşyasız qiyməti 87 min manatdır. İndi içəri keçdikcə görəcəksiniz, həqiqətən də həm əşyaları, həm ev çox səliqəli saxlanılmış evdir. Bu həyətində yerləşən həm manqalxanası, həm əl bulağıdır. Həyətinin qalan hissəsi tametdaşla döşənilib. Qazı suyu ışığı daimidir. Evin həyəti o qədər gözəldir ki, heç həyətdən içəri gitmək istəmirəm hələ ki. Düşünürəm ki, siz də belə evi izləyəndə sizə də xoş gəlir. Güllü, çiçəkli, bağlı, baxçalı evdir. Yavaş-yavaş daxil olaq evimizin içərisinə. Ev yerdən 6 daş kürsüdə hündürlükdə tikilib. Az öncə qeyd etdiyim kimi sağ və sol tərəfinin padvalını keçid eləyərək evin bütün altını gəzə bilərsiniz. Evin kombisi həyətdədir gördüyünüz kimi və sol tərəfindən də arxa tərəfinə keçə bilərik. Həmçinin arxadan da divarla məsafəsi saxlanılıb. Bu ev kimə qismət olacaqsa, Allah xeyrini versin, can sağlığı ilə yaşamağa qismət eləsin. Həmçinin də alan da aldığı puldan xeyir görsün. Qiyməti bir daha qeyd etmək istəyirəm. 87 min manatdır. Bu bizim dəhlizimizdir. Evdə polda, laminatdan istifadə edilib. Yaşayış evidir, hazırda yaşayış var. Kombinin aparatlarına qədər qoyulub da artıq. Mətbəx meybili də var, bahalı və firma meybilidir. Evin dörd tərəfi də qoşadaşdır. Altı betondur, üstü isə kəmərdir. Dəyərli izləyicilərin videoda gördüyünüz bütün əşyalar evin içində saxlanıla bilər, ancaq bu razılaşmadan asılıdır. Evin əşyasız qiyməti 87 min manat, sənəti kubçadır, təyinatı xüsusi mülkiyyətdir. Bu isə bizim yataq otağımızdır. Bütün kommunal xətlər də var və hazırda da işlək vəziyyətdədir. Evin aboyları var. Bu da növbəti yataq otağımız. Mebellərin də görünüşünü sizə göstərim. Hər biri təmiz və səliqəli saxlanılmış mebellərdir. Dəyərli izləyicilərim, videomuzu bəyəndinizsə kanalımıza abunə olmağı unutmayın. Bu da sonuncu yataq otağımızdır. Bir dənə qaldı qonaq otağını sizə göstərmək. Gidək qonaq otağı ilə da sizi tanış edim. Bu da sanitar qovşaqdır. Gördüyünüz kimi aksesuarlar da var. Unitazdır, tülpandır, duşdur, hər biri şkulkasıdır, hər biri bağlan. Qiymət 87 min manat, sənədi kubca. Real alıcıya qiymətdə endirimi ev sahibi öz edəcək. Buyurun, əlavə məlumat üçün zəng edin, məlumat alın.